Samer vaxtınız xeyirli olsun. Bugünkü videomuzda Belarusda son dövrlərdə Azərbaycanda yaşanan problemləri nəzərə alsaq. Zaten mən bunu bir neçə vaxtdır deyirəm. Avqustun 1-də belə bunu paylaşdım. Hal-hazırda isə kartdan karta olan 5 dəfədən artıq olan ödəniş söhbəti biraz yorur açığı. O səbəblə də ki, dijital kartlara keçmək məncə daha optimaldır. Əlavə olaraq da zaten 18% komissiya mı deyək, vergi mi deyək, yoxsa mı deyək. Bu da çox adam bezdirir. Mən əvvəla öz istifadə etdiyim necə deyərlər, kartı sizə göstərmək istəyirəm. Və digər kartlar haqqında da zaten belə deyək, açıqlamada, videonun açıqlamasına yerləşdirəcəm. Siz oradan daxil olub bilavasitə oradan tapa bilərsiniz. Çünki hər kəs Telegram işlətmədiyinə görə məlum məsələdir. İlk olaraq bu mənim istifadə etdiyimdir. Məsələn, burada ödənişlər və s. etdikcə bilavasitə hamısı bura gəlir. Bundan əlavə də bildiyiniz bank kartı kimi də istifadə edə bilirsiniz bunu. Mobildə də istifadə edə bilərsiniz. PC-də artıq o sizin istəyinizə aiddir. İstəyinizə baxır daha doğrusu. Mən əvvəl bunu, yəni məsələn belə deyək də, xarici ödəmələrdə və s. istifadə edirdim, oyun alanda və s. Çünki həddən artıq çox sərf edir mənə. Çünki məsələn mən PayPal-da tez-tez oyun alıram, yəni məlum məsələdir. Bundan əlavə olaraq digər oyunlarda və s. oyun daxili ödənişlərdə və s. etdiyimə görə də mənim üçün çox optimaldır ki, dijital kartın olması. Məsələn, mən burada istənilən bir oyun alanda mənə sərf edir artıq buradan almaq. O səbəbə də dijital kartlarda 18%-in olmaması da mənə daha çox sərf edir. Yerli yerlərdə məsələn Bravodan alış elədim. Amma məsələn sizə sərf etməyən yerlər metroda indi daha bunu bilmirəm niyə bu formada çıxır. Digərlərində isə olduğu kimi çıxır. Məsələn mən Voltdan sifariş etdiyim zaman, marketlərdən aldığım zaman bircə ən böyük problem metro istifadəsindədir. Metro istifadəsində nədənsə məndən çıxan məbləğ 82-dir. Onu da deyim ki, burada 1.69-dan hesablanır, amma proqram içərisində 1.67-dən, yəni 2 indi nə böyük fərq edər bilmirəm. 0.2 sent qabağa düşmüş olursunuz, daha doğrusu qəpik qabağa düşmüş olursunuz ki, ancaq 0.82 indi çox güman xarici kartlı və s. yəni bu komissiya buradan irəli gəlməyib. Yəni başa düşürsünüzmü? Yəni sırf ödənişə görə buradan çıxmayıbdı. Vergi olduğu zaman və ya əlavə komissiya tutduğu zaman zaten bura komissiyanı qeyd eləyir. Problem odur ki, bizim bu metro 0.82 çıxıb, yəni mən bunu bilavasitə soruşdum zaman da bilavasitə mənə eyni cavab gəldi. Amma problem odur ki, misal olaraq deyim, Bazar Store'da məsələn aldığım zaman 0.0483-lük ödəniş eləmişəm. Yəni qiymət kassada nə çıxıbsa, o həmin ödənişdə burada həyata keçirmişəm. Və ya Araz olsun və ya Volt olsun. Və ya bunları indi mən sizə göstərəm, amma metro üçün sərf eləmir. Yəni indi 22 qəpik əlavə tutması da nə bilim. Amma məsələn mən sadəcə olaraq yəni məsələn transferlər eləmişəm, 108 dollarlıq məsələn xarici bir namespace indi developerlər bilir. Xarici bir ödəmə saytıdır. Bilavasitə, daha doğrusu hosting şirkətidir. Oradan biz hosting və s. ala bilirik eyni formada. Mən çox vaxt PayPal-a bağlı olduğu üçün bəzi saytlarda kart, virtual kart keçmədiyinə görə PayPal varsa, mən PayPal üzərindən orada həyata keçirirəm. Burada sadəcə o da deyil. Məsələn 103 dollar, yəni uzun müddətdə saxladığım olur. Bir dənə problem, məsələn, siz burada bank transfer etmək istədiyiniz zaman coming, yəni gələcəkdə olacaq. Buna görə başqa karta keçmək istəsəz, yenə öz seçiminiz, yəni alternativlər zaten var. Alternativlərdən məsələn nümunə göstərmək olar. Burada belə deyək, əslində PayPal istifadə olunmur söhbəti var, amma yox, yəni Azərbaycanın normal formada istifadə edə bilirsiniz. Məsələn, mən ödənişlərin bir çoxunu burada edirəm. Ödəniş istək göndərə bilirəm. Ödəniş istəkləri necə deyərlər, həm mənə gələ bilir sorğular, həm mən sorğu göndərə bilirəm. Məsələn, burada bir çox ödənişləri həyata keçirtmişəm. Hamısı məsələn burada qeyd olunur. Təkcə bu da deyil, məsələn. Bir dənə gözləyim.
Məsələn, burada mənim bağlı olduğum məsələn kredit kartlarım var. Bayaq gördüyünüz kimi məsələn burada iki kartım var. Biri var ABB-dən istifadə etdiyim kart, bir də bayaq göstərdiyim digital kart. Yəni indi deyəcəksiniz PayPal-la niyə biz keçək? Əgər bu proses, çünki mən sizə Binance söhbəti də var ki, Binance-dan da siz bura kripto kimi ödəməlisiniz. Çünki burada top-up etdiyiniz zaman gördüyünüz kimi necə deyərlər, sizdən kripto adresi istəyirsiniz. Bura kripto alıb sonra kripto formasında bura atmalısınız. O səbəblə də ki, biraz əgər sizi yorursa PayPal-a keçə bilərsiniz. Burada da belə bir şey var. Burada send var. Burada məsələn birinin adını yazaraq, məsələn də Azərbaycandan kim var məsələn? Məsələn Aslan yazaq. Aslanov. Nəsə çıxmadı, amma yəni burada əgər qeydiyyatdan keçibsə, yəni kontaktınızı da bura bağlayıb kontaktınızda olan şəxsləri də bilə vasitə şey eləmək olar. Yəni buradakı həmin şəxsləri də göndərə bilərsiniz ki, amma user name və ya mailini və ya nömrəsini bilirsinizsə, buradan yazaraq da həmin şəxsə ödəniş göndərə bilərsiniz. Və burada belə bir şey var, yəni kart-to-kart əməliyyatını bunun üzərindən eləyəndə sizdə o 5 dəfəlik limit də olmur. Əlavə olaraq da hər hansı bir komissiya da sizdən çıxmır. Yəni bunu da nəzərə alın. Sizdən komissiya çıxmadığına görə və əlavə olaraq da 5 dəfə limitə də ilişmədiyinizə görə, yəni bu sizin üçün daha alternativdir ki, nəinki yəni bilavasitə siz hər dəfə bezdirici şəkildə, yəni 5 dəfə günlük limitə ilişəsiz, qalasınız və s. Yəni ən optimalı budur. Mən PayPal-ı hardasa uzun bir müddət istifadə edirəm. Burada məsələn belə deyək, biznes bəzi funksiyalar əlbəttə işləmir. İşləməməyinin də səbəbi məlum məsələdir ki, PayPal bizdə sadəcə olaraq ödənişin göndərilməsi və alınmasında istifadə olunur. Biznes kimi başqa saytlardan ödəniş ala bilmirsiniz. Bu cür problemləri mövcuddur. Mobil proqramda yükləyib istifadə edə bilərsiniz. Bunların linklərini hamısını yerləşdirəcəm. Yəni mən əsas istifadə etdiyim bu ikisidir, amma başqa da istəsəz məsələn burada məqalə yerləşdirmişəm. Məqalənin altında məsələn var. Mən Bybit kartla istifadə edirəm, amma sadəcə telefonda olduğu üçün göstərə bilməyəcəm, amma Bybit olsun, məsələn Payoneer olsun. Biz Payoneerdə freelance işlərdə məsələn çox ödənişi Payoneer üzərindən alırıq. Payoneerdə də virtual kart aça bilərsiniz. Digital və ya kartın özünü sifariş verib bura götürə bilərsiniz. Bir-birinizə rahatça formada ödənişləri də bunun üzərindən göndərib ala bilərsiniz. Mən kartanı seçdim. MetaMask da kripto kartdır. Kripto ilə məşğulsuz ümumiyyətlə MetaMask cüzdanını quraşdırın. MetaMask cüzdanının içərisində zaten kart sizə verir. Bybit kartda dediyim kimi istifadə etmişəm. PayKart belə deyərlər, mən istifadə etməmişəm Redo2Pay və PayKart, çünki bunları necə deyərlər, yəni zaten mənim əlimdə olduğu üçün karta və uzun müddətli PayPal üzərindən istifadə etdiyimə görə və Payoneer olduğuna görə PayKart və Redo2Pay istifadə etməmişəm. Amma yəni ümid edirəm ki, bu video sizə çox köməyi dəyər. Mən normalda dediyim kimi videoları, əvvəlki videolarda dediyim kimi videoları normalda ətrafındakı insanlar və ya bəzi insanlara kömək, dəstək olsun deyənə yerləşdirirəm. Yəni sizə də köməyi dəydisə nə gözəl. Əgər əlavə istəsəz bura balansı necə artırmaq lazımdır və s. Düzdür, elə də çətin deyil. Binance üzərinə daxil olub Binance-dan balansınızı artırıb sadəcə kriptonu bura əlavə edə bilərsiniz. O da əgər bilmirsinizsə onun üçün də ayrıca bir video çəkə bilərəm və ya YouTube üzərindən özünüz də araşdıra bilərsiniz. Mənim sadəcə qısaca bir məlumat kimi, yəni sizə göstərmək xatirinə ki, yəni belə bir şey var və mən bunu istifadə edirəm. Yəni mənim hal-hazırda istifadə ən populyar formada istifadə etdiyim iki platformadır ki, ikisi də buradadır. Yəni ümid edirəm sizin də işinizə yarayar. Ümumilikdə bu formada bu PayPal-dır. Bilavasitə ödənişləri həyata keçirə bilərsiniz. Buradan da 5 dəfə problemlə ilişmədən, heç bir problem yaşamadan, hər dünyanın istənilən bir yeri, istənilən bir şəxsə komissiyasız formada ötürün getsin. Bu da digital kart olaraq istəyirsinizsə istifadə edin. Yəni sizin bütün işlərinizi bu həll edəcək.
Ona görə də mənim sizə başqa məsləhət verə biləcəyim bir şey yoxdur. Əlavə də dediyim kimi, əgər bunlardan hər hansı birini istifadə etmək istəsəz, istifadə edə bilərsiniz. Proqramı da aktiv etmək o qədər çətin deyil. Sadəcə axtarışa karta yazırsınız. Bu formada qabağınıza çıxır. Belə yazıb çıxa bilər. Sıfırdan qeydiyyat istəsəz nətər eləmək lazımdır və s. Onu da göstərirəm. Onu deyim ki, kartın aktivləşdirilməsi üçün 5 dollar lazımdır. Amma PayPal-da elə bir problem yoxdur. Sadəcə PayPal-da qeydiyyatda 1 dollar çıxır sizdən. O da sonra sizdən geri qaytarır. O da sizi doğrulamaq üçündür. Yəni bu şəkildə. Buyurun, əlavə sualınız olarsa verə bilərsiniz.